Arzu müəllim, dünən eyni zamanda Azərbaycan və Gürcüstan arasında iqtisadi mövzuda da əməkdaşlıqla bağlı geniş müzakirələr aparıldı və bir sıra sənədlər imzalandı. Azərbaycan və Gürcüstan bundan sonra iqtisadi hansı layihələrin reallaşdırılması gözlənilir? Bilirsiniz, ümumiyyətlə Gürcüstan tərəfi də dəfələrlə bunu qeyd edib ki, bugün ən ciddi vergi ödəyicilərindən biri məhz Azərbaycan şirkətləridir. Birincisi, SOKAR'ın orada həyata keçirdiyi layihələr, istər digər qurumların orada həyata keçirdiyi layihələr çox mühüm əhəmiyyət kəsb edir. Və səfirliklər səviyyəsində də müəyyən layihələrin həyata keçirilməsi nəzərdə tutulur. İqtisadi məsələlərin həlli çox mühüm əhəmiyyət kəsb edir. Çünki Azərbaycanların çoxsaylı soydaşlarımızın yaşadığı regiondur, orada da o istər təhsil baxımından, istər mədəniyyət baxımından, istər digər istiqamətdə çox ciddi layihələr həyata keçəcəkdir və keçməkdədir. Əsas məqam odur ki, Gürcüstan xalqının ən ağır vaxtlarında Azərbaycan onun yanında oldu və iqtisadi cəhətdən çox ciddi köməklilər göstərdi. Bugün də qeyd etdiyim kimi həmin o iqtisadi məsələlər davam etdirilir və Gürcüstan rəhbərliyi özü də bunu etiraf edir ki, Azərbaycanın bir iqtisadi və ciddi partnyor olması Gürcüstanın inkişafı üçün çox mühüm məsələlərdir.